Dənizkənarı Milli Parkda Gənclər və İdman Nazirliyinin və Azərbaycan Atletika Federasiyasının təşkilatçılığı ilə Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan yarış keçirildi. Yarış iştirakçıları gəlin birlikdə qaçaq şuarı altında 5 kilometr məsafə qət etdilər. Həvəskarlar arasında böyük maraqla qarşılanan yarışda 100'e yaxın iştirakçı mübariz apardı. Paytaxt sakinleri 40-50, 50-60, 60 yaşdan yuxarı və veteranlar yaş kateqoriyalarında birgə yarışdılar. Əsasən qaçış həvəskarlarıdır. Həvəskarlardır bu yarışda iştirak edənlər. Yəni idmançılar da onları dəstək üçün bu yarışa qoşulmuşdular. Biz hər ay belə bir yarışları təşkil eləyəcəyik və eləcə də regionlarda da nəzərdə tutmuşuq ki, belə bir yarışlar təşkil eləyək ki, region insanlar da, bu həvəskarlar da bu yarışlarda iştirak edə bilsinlər. Bu gözəl həm də bir bayramdır, bayram əhval-ruhiyyəsi ruhiyyəsi var. Artıq bu yarışlar xeyli zamandır ki, təşkil olunur və ümid edirik ki, bu davamlı olacaqdır. Bundan sonra bu regionlarda da belə yarışların keçirilməsi nəzərdə tutulmuşdur və Gəncə İdman Nazirliyi hər zaman belə kütləvi yarışların keçirilməsini dəstəkləyir və Gəncə İdman Nazirliyi tərəfindən də bir çox kütləvi tədbirlər həyata keçirilir. İnanırıq ki, belə yarışlar atletika idman növünün inkişafında, onun daha da təbliğ olunmasında böyük rol oynayacaqdır. Qeyd edək ki, yarışın məqsədi sağlam həyat tərzini təbliğ etmək və idmanın inkişafına töhfə verməkdir.